Beginning Süleymanlı diz 172. Bugünün cümlesi. From the get-go, you know what to focus on and what your priorities are. Priorities are from then then. The get-go yani ki start nöqtəsi, get-go beginning deməkdir. From the get-go from the beginning yani ən başlangıçtan startdan you know sən bilirsən what to focus on? To focus on fokuslanmaq deməkdir. What to focus on? Nəyə fokus olmaq? lazımdır. Nəyə fokus olmalı? And where what your priorities are. What your priorities are. What your priorities are. Yəni sənin prioritetlərin nələrdir? Your priorities. Sənin prioritetlərin. İndi bu məzmuna düşə vəsəsən deyəcəm, amma əvvəlcə full tərcüməsini deyək. And startdan ən başdan start sən nəyə fokus olmalı olduğunu və prioritetlərin nə olduğunu bilirsən. İndi ki çəy cümlənin seslendirmesine. Işte Mənim de üç defa deyacağım cümleni. Cümle ekrana çıkacak, sen de ekrandan. Baxa baxa, benim sesimle dinle. From the get-go, you know what to focus on and what your priorities are. From the get-go, you know what to focus on and what your priorities are. From the get-go, you know what to focus on and what your priorities are. Super. siz 71-də 171-də vizualizə etdiyin o seminarın içində olduğunu xəyal elə, gözlərini yum. Eyni səhnə. İnsanların 90%-i -in üzü səni tanıdı. Mənim hələsi 100 manat olmaqla 50 nəfər ödəniş ediliblər bu seminara qatılmaq üçün. Sən növbəti həftənin planlaşdırılması ilə bağlı bir təlim keçisə onlar. Onlar inanırlar çox, çox fayda alacaqlar. Sən də əminsən ki, onlar maksimum fayda götürəcəklər. Bu seminarda bütün diqqətləri ordadır. Sən də illərdir hazırlaşmısan, masanın arxasında əyləşmisən, kofeini udumlu-udumluya onlara həftənin ikinci cümləsini deyirsən. From the get-go, you know what to focus on and what your priorities are. Tələsiməsən, dekrən qorulacaq peşənnəliyinə. Pulsuz ver rahat düzəyəsən elə. Yekunlaşdırdıqdan sonra play düyməsini sıx və davam elə. bomba kimi. İndi səndən istədiyim şey bu cümlə ilə növbəti 24 saat ərzində bol praktik etməyindir. Bacardığın qədər çox. 5 dəqiqə oradan, 3 dəqiqə burdan, əllə nə keçsə görəmətdir. Qeşin-qeşdə işte bu cümlə ilə həm aksentini düzəltmə, dilində riskində beində avtomatlaşdır ki, əsas məsələ ikinci dediyimdir. Hər səbə bir gün, sayır bir mövzuda Mən kimisindən biri ilə söhbət eləyərkən və yaxud da biri ilə nə isə danışarkən və ya bir çıxış eləyərkən bu cümləni istifadə etmək məqamı gəldiyində sən onu gün kimi aydın tələffüz edə biləsən. Crystal clear pronunciation and crystal clear structure. Yəqin başa düşsəniz. Yaxşı? Mən bir tapşırığım daha var. Bu cümlənin fərqli bir mövzuya uyğunlaşdırılmış alternativini bu videonu rəy bilməsinə yazmaq istəyirəm. Söz üzərindəyəm. Məzmun grammatikdə işləyiciləri də elə və rəy bölməsinə yaz. Səhv eləməkdən qeytə çəkinmə. Əgər olsa, mən sənə səhvinin nə olduğunu, düzgününün nə olduğunu, bunların nəyə görə səhv və düz olduğunu detallı izah eləyəcəm rəy bölməsində. Məxşur. Bu qədər daha bir də İngilis dili qeydinin sonuna gəldik. Mənə sonuna qədər diqqətlə dinlədiyin və tapşırıqlarımı təlimatlar mənfiyə uyğun işləməyə çalışdığın üçün əlindən gələni etdiyin üçün təşəkkür edirəm. İnşallah sabah növbəti videoda sənin qulaqlarında benim sesimde ve bizim üreylerimizde. Eyni saatte. Görüşene dek. Özünü koru.